Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda sizinlə Soçi paxlavasının hazırlanma qaydasını paylaşacağım. Çox asanlıqla hazırlanan bir paxlavadır. Həmişə çox dadlı, ləzzətli olur. İndi keçək paxlavanın hazırlanmasına. Yoğurma qabına 3 stəkan yarım un tökmüşəm. Bura 1 çimdik duz əlavə edirəm. Yarım çay qaşığı qabartma tozu, yarım çay qaşığı vanil, 1 stəkan şəkər tozu və bunları biraz qarışdırıram. Qaba 250 qram yumuşalmış kərə yağı əlavə edirəm. Bunu da qarışdırıram, qatıram unla. 3 ədəd yumurtanı sındırıb ağını sarısından ayırmışam. İndi sarısını xəmiri yoğurmaq üçün istifadə edirəm. Ağını içlik üçün saxlayıram. Bunu da bura əlavə edib biraz qarışdırıram. Yarım stəkan qatıq götürmüşəm. Bura yarım çay qaşığı soda əlavə edirəm. Qarışdırıram. Qalır, qatıq biraz köpürür. Belə köpürdükdən sonra qarışımın üstünə tökürəm hamısını. Sonra əlimlə qarışdırıb indi xəmir yoğuracaq. Xəmiri yoğurmaq üçün yenə yarım stəkan un tökdüm. Ümumilikdə 4 stəkan un istifadə elədim. Stəkan ölçüsü 200 millidir. Xəmirim artıq hazırdır. Belə ələ yapışmaya bir xəmir alındı. Yoğurduğum xəmiri 3 bərabər hissəyə bölürəm. Kündə eləyirəm 3 ədəd. Kündələrin üstünü örtürəm və yarım saatlığa qoyuram soyuducuya. İçlik üçün 1 stəkan əzilmiş qoz ləpəsi götürmüşəm. Siz 2 stəkan qoz ləpəsindən tək istifadə edə bilərsiniz. Mən indi bura doğradığım qaysını və kişmişi əlavə edirəm. Belə daha dadlı olur. Yarım stəkan şəkər tozu əlavə edirəm. Bunları qarışdırıram. 3 ədəd ayırdığım yumurtanın ağını götürmüşəm və yenə 1 ədəd yumurtanı sındırmışam. Sarısının üstü üçün saxlayıram. Ağını yenə bura əlavə edirəm. Yenə bu yumurta ağını da qarışımın üstünə töküb bunların hamısını yaxşı-yaxşı qarışdırıram. Yumurtanın ağını çırpmaq lazım deyil. Belə qarışdıranda daha yaxşı olur. Artıq içliyim hazırdır. Hazır kündələrdən birini götürmüşəm. Yayıram indi. Pişirəcəyim formanın ölçüsü boyda açıb böyüdürəm. Yayıb açdıqdan sonra oxlovun üstünə sarıyıram belə. Və yağlamış olduğum soba listinə yerləşdirirəm. Hazırlamış olduğum içliyin iki hissəyə bölürəm. Yarı hissəsini birinci listə yığıram. Hər yerinə yayıram. İkinci yaymanı da yaymışam. Birincinin üstünə yerləşdirirəm. Qalan içliyi də bura tökürəm. İçliyin hamısını yayıram. Axırıncı yaymanı da yerləşdirirəm. İstədiyiniz şəkildə doğraya bilərsiniz. Kvadrat. Mən paxlava şəklində doğrayıram. Hamısını belə doğrayıram. Üstünə ayırdığım 1 ədəd yumurta sarısını çəkirəm. Üstünə fındıq düzürəm.
Ve 180 derecelik sobada 30-35 dakika üstü kızarana kimi pişireceğim. Paklavam pişti, hazır oldu. Artık sobadan çıkartmışam. Çok geçenk pişip, çok geçenk kızarıp. Çok güzel, çok tatlı. Görünüşü kimi özde çok tatlı bir paklava alınıp. Yumuşak. Çok asanlıkla hazırlanır. Siz de belə hazırlayabilirsiniz. Eğer videomu beğendinizsə, beğendim düyməsini basmağı, dostlarınızla paylaşmağı ve kanalıma abone olmağı unutmayın.